Hər vaxtınız xeyir olsun əziz xanımlar, hər birinizi xoş gördük. Artıq havalarımız yavaş-yavaş soyduğu üçün sizə yeni gələn üst geyimlərimizi təqdim etmək istəyərdim. Üst geyimlərimiz çox sayda gəlib, mən indi sizə bir modeli təqdim edəcəm. Bu modelimizin isə 4 rəngi mövcuddur. Çox gözəl və yüngül bir modeldir. Kapşonkası da mövcuddur, kapşonkasını da təqdim edeyim. İstəsəz kapşonkasız da istifadə edə bilərsiniz, namokla da, çarda da bilərsiniz. Bu modelimizin 4 rəngi var. İndi isə bir-bir üzərində digər rənglərini də təqdim edeyim. Əziz xanımlar, bu da modelimizin digər rəngidir. Xanımlarımızın nəzərinə onu da çatdırım ki, istəsəz qolunu belə çıxarda da bilərsiniz, düymə iləndir. İndiki havalarda belə də geyinə bilərsiniz. Biraz soyuq havalarda qolunu da istifadə edə bilərsiniz. İndi isə üzərimdə digər rəngini təqdim edeyim. Əziz xanımlar, bu da modelimizin digər rəngidir. O qədər rahat və yüngül bir üst geyimidirsə də siz gərək özünüz geyinib bu rahatçılığı hiss eləyəsiniz. Maşın sürən xanımlar üçün də çox ideal bir seçimdir, çox rahatdır. İndi isə üzərimdə sonuncu rəngini təqdim edeyim. Yox, çünki nazidir deyən insan maşında tərrəmir. Siz başa düşməzsiniz. Əziz xanımlar, bu da modelimizin sonuncu rəngidir. Bu gözəl modelimizi Həzazlanı filialımızdan əldə edə bilərsiniz. Çatdırılma xidmətimiz də mövcuddur. WhatsApp nömrəmizi qeyd edeyim 051 671 98 98. Siz də sifariş etməyə tələsin. Hər birinizi gözləyirik.